Qarabağa və Şərqi Zəngəzura böyük qayıdış prosesi davam edir. Daha 65 nəfərdən ibarət 21 ailə uzun müddətdən sonra doğma el obalarına, Laçın şəhərinə qayıdır. Və onu da qeyd eləyək ki, Laçın şəhərinə qayıdanlardan biri də 18 yaşında doğma el obasını tərk etmiş, hazırda 50 yaşı olan Sevil xanımdır. Biz onun duyğularını öyrənmək istəyirik. Sevil xanım, nələr hiss edirsiniz? Bax, bu qədər müddətdən sonra doğma el obanıza qayıdırsınız. Bu duyğuları sözlə ifadə eləmək həqiqətən çox çətindir. Sözlər acizdir. Sanki hesab edirəm, o torpağa qayıtsam, burada qardaşlarım ruhunu tapacağım. Allah yar və İlqar Nürəddin oğlu, Allah yar və Sədrəddin Nürəddin oğlu. Uzun illər döyüşmüşlər. Və bir qardaşım Qarabağ torpaqları itkindir. Mən sanki o vətənə qayıdanda onları orada tapacağım deyə düşünürəm. 44 günü müharibənin nəticəsi olaraq bu günləri biz işğaldan azad olmuş əraziləri qayıdırıq. Bizim ata, baba, dədə yurdumuzdur Laçın. Mən Laçını tərk edəndə bu qızamdakı bu övladım boyda olmuşam. Mən bu arzumdur ki, öz övladım mən orada görmədiyim uşaqlığımı orada görsün, yaşasın. Uzun müddətdən sonra qayıdırsınız doğma il obanıza. Nələr hiss edirsiniz, hansı duyğular var? Sevinirəm. Sevinirəm. Sevincimin həddi yoxdur. Hətta sevincimlə ağladım da. Yəni bu sevinç göz yaşlarıdır. Prezidentimizə minnətdarıq. Şəhidlərimizə Allah rəhmət eləsin. Bütün hamıya arzu edərdim ki, birlik olsun. Mehribançılıq olsun. Nə tək o 44 il müharibədə mehribançılıq var da olsa, bir də bu bəlanı yaşamazdı. Allah qazilərimizə can sağlığı versin. Şəhidlərimizə rəhmət eləsin. Prezidentimizə can sağlığı versin ki, bu gözəl hissləri bizə yaşadır. Gələndə ailəli gəlmişəm, indi tək qayıdıram uzaq balalarımın canından, nəvələrimin canından. Dövlətimiz sağ olsun, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizin canı sağ olsun. Nə bilim, biraz sevinçli gedirik, biraz kədəri gedirik. Gələndə bütün ailə gəlmişdik, gedəndə yarımçıq gedirik, nəvəmlə gedirəm.